Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 22 iyul saat 15:30 radələrində Quba-Qusar zonasının bəzi ərazilərində topa yağış buludlarının formalaşması müşahidə olunur. Külək təsvirlərinə əsasən isə qeyd olunan ərazilərdə mülayim cənub küləkləri qeydə alınır. Prognostik radar təsvirlərinə əsasən Quba-Qusar zonasının bəzi yerlərində şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı, dolu düşəcəyi, bəzi dağ çaylarında sulluğun artacağı, Qusar çayı, Qara çayı, Qudyal çayı, Vəlvələ çayı çaylarında qısa müddətli sel keçəcəyi ehtimal olunur.